Şamaxı Doppler radarının 250 km radiusda 23 avqust saat 17 müşahidə məlumatlarına əsasən hazırda şərq rayonlarında və Abşeron yarımadasında yağmursuz hava şəraiti müşahidə olunur. Lakin Böyük Qafqazın bəzi dağlıq ərazilərində qısa müddətli yağış və şimşək qeydə alınır. Külək müşahidələrinə əsasən hazırda şərq ərazilərində şimal-şərq küləyi izlənilir. Radar məlumatlarının təhlilinə əsasən yaxın saatlarda əksər rayonlarda sabit, yağmursuz hava şəraitinin davam edəcəyi, lakin bəzi dağlıq ərazilərdə qısa müddətli az yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bakıda və Abşeron yarımadasında da yağmursuz hava şəraiti proqnozlaşdırılır.